Mən uşağım, keçmiş yoldaşım burada yaşayırdı. 2008'də. 2008'də ailə qurulub, toyum olub, kəvinim olub, zəqsim olmayıb. Nə gəldi sonra boş həyat idi bura. Boş həyat olduğuna görə. Gəldi orada yaşayırdı, gəldi düşdüm bura. Qohumlarıma dedim ki, mənim üçün bir dənə bir şey ev edin də, bir otaq tikin mənim üçün. Getdim hamına, dedim, hələ mənim üçün bir daş aldı, qum aldı, pəncərə aldı, qapı, pəncərə, zaborma kimi qohumlarım tikdi burada. Torpağı hardan almışdınız və neçə almışdınız? Torpağı zəbt olunmuşdu. Ev tikiləndən sonra gəldilər, sonra evi sputordan çəkməyə, ev hazır olandan sonra həyat alınmamışdı. Torpağa pul verilib heç vaxt alınmamışdı. Ya deyirdi mənim yeznəmindir, keçmi çoxdan köhnə həyətdir bura, amma köhnə həyətdir. 2013-dən biz bura köçmüşük. 2007-dənsə o gedib köhnə deyir şeylə vurmuşdu. Amma dəqiq deyil o vurduğu. Köhnə bələdiyyə ilə. Amma 2013-də köçmüşəm, torpağın üstündə yaşamışam bu evi. Əlimlə, dırnağımla bu ev işi tikilib. Mən hazır bu evə girmədim. Sonra yanvarın 11-i bu evi söktü, satdı. Satdı. O tərəfi satdı, bu evini satdı, orta qaldı. Yanvarın 11-də bu evi çürfan üçün, ev yaşayırdı. Ev indi də var. Bu evi söktü, dağıtdı. Sonra gəldi bura beləncinə, indi zaborzat tikirlər, ev tikirlər, həyat tikirlər, mənə qoyublar çöldə. Neçə il yaşamışsınız? 2013-də mən burada olmuşam. 9 ildə olar. 9 il burada yaşamışsınız? Bəli, 9 il mən... Həmin o tikilinin sübut eləmək üçün şəkilləri... Bu YouTube-da var. YouTube-a girin, orada görəcəksiniz, ev yaşayır, hardan düşülüb, harada qapı var, hamısı YouTube-da var. Girin, orada görəcəksiniz hamısı. Nədə qalsın bu yetim? İndi mən də danışım da, necə olur, həyətdəki. Şəfqa xanım, bu polisin verdiyi... Ay Şəfqa xanım, bu nədəcə doğrudur? Xalqın qızı 16 yaşında qaçırsın bu kişi. Onu hamilə bıraxsın, sonra uşağı əllə alsın, özünü də evdən qovsun. Uşağı niyə əllə alır? Alır da, alır. O sözü dedi. Mən indi də bəli sözündən elə çıxın. Mən o sözü dedi. Göcəqay və Türkanə şikayət edib. O bildirir ki, burada uzun müddət yaşayıb. Buranın sakini kimi sizin münasibətiniz. Siz şahid edirsiniz. Bu torpaq kimin olub, burada kimlər yaşayıb, bu barədə xarş edir. Ha, bu da ha. Türkanə xanımla və onun əri Bahadırla ayrılıblar da, 1-2 ildir ayrılıblar. Onlar öncədən Bahadır və onun atası ilə mənim evimdə, mən müharibə veteranı kimi torpaq almışdım, ev tikmişəm, onlar bizim evdə usta işləri görüblər, yəni tanışdığımız var idi. 2010-cu ildə Bahadır dedi ki, mən bir qız qaçırtmışam, atam qəbul etmir, yaşamağa yer söhbəti. Mən də təmənnasız olaraq 3 il onlara şərait yaratdım. Mənim o görünən evimdə, o bayrağı, həyatda bayrağı olan evdə yaşadılar. 3 ildən sonra aramızda nəsən bir xoşa gəlməz söhbətlər çıxdı. Mənə qarşı haqsızlıqdır, mən də qəbul etmədim və bunlar evdən çıxmalı oldu. Bu gördüyünüz bu sahə, bu tikili yarımçıq sahədə boşluq bir ərazi idi. Onlar gəldi bura, burada özləri üçün bir həftə palatka şəraitində qalandan sonra özləri üçün başladılar şərait yaratmağa. Yəni, mənim də ondan sonra bunlarla bütün söhbət əlaqələrimiz adım kəsildi. Ondan sonra əslində pis münasibət davranış oldu, haqsız söhbətlər filanlar. Bunlar özləri başladılar özləri üçün bir ev tikməyə. Tikdilər də yaşadılar, neçə il yaşadıqlarını, o ildən bəri də 2013-cü ildən yaşadılar. 2013-cü ilə qədər bizdə, sonra 13-dən sonra burada yaşadılar. Son davaya qədər yaşadılar. Və sonra da aralarına konflikt düşdü, ayrıldılar. Və Respublika səviyyəsində, yəni televiziyada çəkilişlər oldu, nə bilim, nələr şikayətlər oldu, işləri polisdə oldu, konflikt hadisələr çoxdur. Həndi öz aralarındadır. Yəni, mənim bunlarla bağlı tarixçəm bununla bağlıdır. Onunla bağlı yox. Yəni, burada onların yaşamağını siz təsdiq edinmişsə, birgə yaşamağı nədir? Birgə yaşayıblar, ailəsi var, bir uşağı var. Neçə il müddətlə yaşayıblar? Yəni, işi... 2013-dən sonra 2020-ci ilə qədər yaşayıblar. 20-də deyəsən, səhv etmirəmsə, bunların arasında dava düşüb.
Və bu barədə də hansısa kanala şikayət edə bilər, kanal gəlib çəkiliş eləyib, yerində bizdən də müsahibə götürüb, qonşu söhbətlərini demişik, digər qonşularından da söhbət olub. Sonra aralarında davadalaş düşəndə polis araşdırmaları da olub, polis bizdən izahat da alıb bu temada, yəni fikirlərimizi də öyrəniblər, yəni belə söhbətlər olub. Bəli, yaşayıblar, bir otaqlayıblar. Bu ərazinin sənədləri ilə bağlı, yəni əsasən torpaq sənədləri. Yox, torpaq sadəcə boş sahəni sadəcə zəbt eləyiblər, yaşayıblar, sonradan sənədləşdiriblər. Nə dərəcədə sənədləşdiriblər, mən görməmişəm də, bu gün də heç bilmirəm. Hə, sonradan da öz aralarında... İndi özü ilə danışarsınız da, bir dənə qoy söhbətini desin. Hə, öz aralarında, sənədi ümumiyyətlə mən bu vaxta qədər də görməmişəm, çünki mənə aid olan söhbət deyil. Vətəndaşın dediyi ilə bağlı, iradları ilə bağlı, iddiası ilə bağlı sizin fikriniz nədir? Yəni, hal-hazırda bildirirsiniz ki, bu tikintini siz aparırsınız. Bəli, mən aparam tikintini. Siz özünüz almışsınız? Xeyr, tamam başqa adamdır. Sənədi, torpağı kimdən almışsınız və evi kimdən almışsınız? Mən torpağı almışam iki nəfərdən. Bir almışam Ayazdan, 3 sod. 3 sod da aşağıdan almışam Fazildən. 6 sod torpaqdır bura. Və bura. Mən bu torpağı alanda, bu torpaqda biz danışmışdıq onlarla summasını birinci. Onlar sonra gəldilər, dedilər ki, bir xanım var orada, razılaşmır. Biz də onlara, yəni 5000 xanım istəyir deyənə biz 5000-i ayırmışdıq qardaşım onlar üçün. Onlar sonra gəldilər, dedilər ki, da xanım 10000 deyir. Biz də onu istəmirik. Və hətta onların yanında, xanımgilin yanında mən zəng elədim o adama, dedim, səsini eşidin. Zəng gəldim adama ki, qardaş, vəziyyət bu yerdədir. Xanım mənə dedi ki, mənə cəmi 1500 manat pul verirlər. Dedim, xeyr. Mən də bundan sonra gedib xanım gilinə danışaraq, nə torpağın pulunu verməmiş, nə obur seç, torpaqda heç bir şey eləməmiş. Getmişəm, aqsaqqaları da yığmışam, oturublar. Atalığı olub, bir hacı olub, bir də ki, bayaq sizdən xanlar kişi danışan. Mən demişəm ki, qardaş, yəni bugün torpaq alıb, ev, yurt kimi ən azı 20 min başa gəlir. Ona gücüm çatmayacaq. Onu da eləməyəcəm. Yəni 5000. 3000, harada bir yer yüngül tapsanız, deyin, mən də soraqlaşıram. Yəni, mən də 2-3 adama demişəm, istəyirsiniz zəng eləyim, soruşun. Onu eşidin. Yəni, 5-6 adama tapşırmışam, bələdiyyə xahiş eləmişəm ki, ücüz yer olsa, əli yanıqda satan adam olsa, alarım. Onun üçün bir torpaq alaram. Yəni, qardaş, mən torpağı bunlardan almamışam. Bu torpağın sənədi, yəni çıxarışlandı yoxdur? Çıxarışlandı, bələdiyyə verib, bələdiyyədən sonra mən çıxarışa vermişir. Bildim, hələ biz təzə vermişik çıxarışa. Hal-hazırda çıxarış yoxdur. Xeyr, yoxdur. Sadəcə bu zabur sökülmüşdü. Bələdiyyə bunun harsa 2004-cü ildəndir. Bu zabur, mabur yoxdur. Bu zabur yıxılıb deyən. Heç mən nə burada ev tikmirəm, nə bir şey eləmirəm. Görsünüz, bura uçur. Siz torpaq alanda burada tikili var idi? Heç bir şey mən görməmişəm burada. Burada bir çöp də yox idi burada. Çöp desəm, baba bu zabur uçur deyənə. Buranın zaburu yıxılmışdı. O darvaza da bir tay laylanmışdı. Mən buranın zaburunu eləyirəm. Bunu hələ saxlayacağam mən. Bu yerdə, qardaş, hələ ev tikilmir. Sadəcə bunun zaburu uçulub. Görürsünüz, gördünüz. Bax, çəkin belə. Görürsünüz, zabur uçulub. Bu zabur uçulunda yıxılmışdı deyənə. Mən bunları götürsəm, daşlar da oradadır. Mən burada hələ ev zat tikmirəm. Çünki ona görə tikmirəm ki, bu zaburunu çəkib bunu saxlayacağam. Evin sənədləri gələnə qədər, gələnə qədər. Baksəvətdən sənəd gələnə qədər inşallah